Qaydan davam etdirəm yoldaşlar. İki videonu birləşdirib YouTube üzərindən yükləyib sizlərə göndərəcəm. Olmasa ayrı-ayrı video olaraq göndərərəm. Demək, əməliyyat sistemləri ailəsi. Bax, əsas hissələr buradan bizə rahatlıqla suallar düşə bilər. Bu hissəyə xüsusi diqqət eləyək. Windows'un versiyalarıdır, ya hansı firma, hansı əməliyyat sistemini istehsal edib, ya hansı əməliyyat sisteminin nə kimi xüsusiyyətləri var. Bundan əvvəl sadaladığımız əməliyyat sistemlərinin təsnifatında hansı əməliyyat sistemləri, hansı cür təsnif olunur, bunlara xüsusi diqqət eləyək. Demək, ilk olaraq Unix əməliyyat sistemi ilk yaradılan əməliyyat sistemlərindən biridir. 1969-cu ildə Ken Thompson və Dennis Ritchie tərəfindən istehsal olunub. Bu kimi şeylər bizi bir o qədər maraqlandırmır qəbulda. Biz demişik illərdir, alim adlarıdır, bunlar bizi bir o qədər maraqlandırmır. Yalnız illər harda düşə bilər yoldaşlar? Hardware-də keçdiyimiz nəsillər var idi, xatırlayırsınızsa. Bax, nəsillərin illəri, hansı illəri əhatə edir? Yalnız onlar düşə bilər. Və Unix əməliyyat sistemi haqqında biraz sizə məlumat verim. Unix əməliyyat sistemi çox məsələli, çox istifadəçili, 32 mərtəbəli bir əməliyyat sistemidir. 32 mərtəbəli bir əməliyyat sistemi olması nə deməkdir? Yəni o deməkdir ki, Unix əməliyyat sistemi vahid zaman ərzində, vahid saniyə ərzində 32 bit informasiyanı bunun mikroprosesoru, bunun əməliyyat sistemində emal edə bilər. Və bugünkü gündə Unix əməliyyat sistemindən həmçinin şəbəkə əməliyyat sistemi kimi də istifadə olunur. Biz proqram təminatını fəsil 4-də keçəndə öyrəndik ki, proqram təminatının qolu olan sistem proqram təminatı iki hissədən ibarət olurdu. Baza proqram təminatı və servis proqram təminatı. Və baza proqram təminatı da öz növbəsində 3 hissədən ibarət olurdu. Əməliyyat sistemləri, şəbəkə əməliyyat sistemi və əməliyyat örtükləri. Əməliyyat sistemi ilə şəbəkə əməliyyat sisteminin fərqi o idi ki, əməliyyat sistemi ümumi kompüterin işini idarə edən proqram idi. Amma şəbəkə əməliyyat sistemi şəbəkədə, lokalda və qlobalda əlaqə yaradan əməliyyat sistemləri idi. Və Unix əməliyyat sisteminin həm əməliyyat sistemi olaraq bir növü var, həm də şəbəkə əməliyyat sistemi olaraq bir növü var. Və bu da UNIX-V adı ilə istifadə olunur. Bunların 3 əsas versiyası var. FreeBSD, NetBSD, bir də OpenBSD. Mən uşaqlara bunu belə izah edirəm. Çox vaxt bu sözlə yadda saxlayın. Fon sözü ilə yadda saxlayın. Bunların baş hərfinin birləşməsindən Free, Open və Net. Fon sözünün birləşməsi ilə, daha doğrusu bu üç sözün birləşməsi ilə fon sözü yadda qalır və bu da Unix-in versiyalarıdır. FreeBSD, OpenBSD və NetBSD. Və növbəti yoldaşlar, MS-DOS əməliyyat sistemi və bunun açılışı MS-DOS Microsoft Disk Operating System deyə açılır və Microsoft firmasının ilk istehsal elədiyi əməliyyat sistemi məhz bu əməliyyat sistemidir. Amma belə deyək, Unix qədər keyfiyyətli bir əməliyyat sistemi deyildi. Yəni Microsoft burada uğurlu olmadı. İlk dəfə IBM PC kompüterləri üçün yaradılmış bir əməliyyat sistemi idi. Nəyə görə bu Disk Operating System adlanır? Burada olan məlumatlar, burada olan əməliyyat sistemi diskdə saxlanılırdı. Ona görə disk əməliyyat sistemi, Disk Operating System deyə adlandırılıb. Və fikir verirsinizsə, burada qeyd olunduğu kimi 16 mərtəbəli idi, bir məsələli idi, bir istifadəçili idi, əməli yaddaşdan çox istifadə eləyirdi. Bu da bunun ən mənfi xüsusiyyətlərindən idi. Yəni, baxın, biri var, vahid saniyədə Unix əməliyyat sistemi, bir saniyədə 32 mərtəbəli bir əməliyyat sistemi olsun. Yəni, 32 bit informasiya emal eləsin. Amma MS-DOS əməliyyat sistemi vahid saniyədə 16 mərtəbə, 16 bit informasiya. Demək ki, bu artıq bir balaca səviyyəcə aşağıdır da, elədir. Və MS-DOS əməliyyat sisteminin ən mənfi xüsusiyyətlərindən biri də o idi ki, yoldaşlar, burada qrafik şəkildə bir seçənəyi görmürdük. Bugünkü gündə biz Windows əməliyyat sistemində görürsünüz, mouse'un sağ düyməsini vururam, orada nəsə bir əmrdir. Onun üzərinə bir dənə klik edirəm. Ya hər hansı bir proqramda açıram, içərisində menyular, ikonlar şəklində, piktogramlar şəklində qoyulub vururam. Amma MS-DOS əməliyyat sistemində bu proqramlaşdırmada kodlar yazırlar. Bax, o qaydada yazılırdı bütün. Hər hansı bir fayl yaratmaq üçün mən nəsə bir kod yığmalıydım terminal vasitəsilə və həmin terminaldan nəsə bir, belə deyək, yeni yazılar ortaya çıxacaqdı. Yəni, mən bunu qrafik şəkildə görməyəcəkdim, yoldaşlar. Aydındır. Amma Windows əməliyyat sistemidir, Unix əməliyyat sistemidir.
bunlarda hər şey qrafik şəkildə, papkaların falan hamısının işarəsi qrafik şəkildə, ikon şəklində, piktogram şəklində görsənirdi. Bu da MS-DOS əməliyyat sistemində bunlar yox idi deyə, yəni əmrli interfeysə malik idi deyə komandalar şəklində yazırdın. Ona görə bu əməliyyat sistemi bir o qədər yaxşı əməliyyat sistemlərindən deyildi. Və növbəti, bunun ən əsas 3 hissəsi var. Fayl sistemi, driverlər, bir də əmrlər prosesoru. Fayl sistemi, driverlər və əmrlər prosesoru. Və burada 3 cür əməliyyat sistemi, MS-DOS əməliyyat sisteminin 3 cür belə deyə istifadə olunan növləri var idi. MS-DOS, Dier-DOS, bir də PC-DOS. MS-DOS Microsoft firması üçün, digər Microsoft firmasının istehsal elədiyi idi. Dier-DOS Digital Research firmasının istehsal etdiyi, PC-DOS isə IBM firmasının istehsal elədiyi idi. Və növbəti MacOS əməliyyat sistemi. Mən MS-DOS haqqında bir çox da danışa bilərəm, amma bizə bu qədər kifayət eləyər. Sizə ən əsas vacib hissələri də yenə deyirəm, dərsdən sonra hər kəs gözləsin ki, qeyd etdirəcəm kitabdan hansı hissələri öyrənəsiz, baxasız, oxuyasız. Və gəlir MacOS əməliyyat sistemi. Yoldaşlar, MacOS əməliyyat sistemi bu Macintosh Operating System deyə açılır və Macintosh sözünün başlanğıcı olaraq Mac olaraq götürülüb bu və Apple firmasının istehsal etdiyi ilk əməliyyat sistemidir bu. Burada Macintosh deyə bir alma var. Çoxları deyir ki, MacOS əməliyyat sistemi Apple məhz logosunu da, o dişlənmiş alma logosunu da məhz buradan götürüb. Amma əslində bununla bağlı çox maraqlı bir fakt var. Mən indi onunla bağlı sizə bu hissəni izah edeyim, ondan sonra deyəcəm. İlk dəfə 1984-cü ildə Macintosh'un istehsalına başlanılıb və burada ilk dəfə mouse-dan və qrafik interfeysdən istifadə edilib. Yəni mouse əsasında, manipulyator əsasında idarə etmə işindən istifadə edilib. Artıq 1980-ci illərdə biz xatırlayırsınızsa, hardware dərsini keçəndə demişdik, 4-cü nəsil kompüterlər neçənci ildən bəri 1980-ci ildən bu yana bizim bugünkü günümüzə qədər istifadə olunan bütün kompüterlər 4-cü nəsil kompüterlərdir və fərdi kompüterlərdir. Apple kompüterlərdə məhz 1984-cü ildə yaradılmış istifadə olunan kompüter, daha doğrusu əməliyyat sistemlərinin növlərindən qaynaqlanır və Macintosh'un, MacOS, daha doğrusu əməliyyat sisteminin iki əsas növü var. MacOS Classic var, bir də MacOS X var və bunlar haqqında bizə bir o qədər məlumat ehtiyacı yoxdur. Amma burada qeyd etdiyim bayaq MacOS əməliyyat sistemi adını Macintosh deyə alma növündən götürülüb. Çoxları deyir o alma növündən götürüb və adı da məhz buna görə adlandırılıb, logosu da məhz buna görə qoyulub. Amma mən bununla bağlı çox maraqlı bir fakt deyəcəm sizə. MacOS Apple şirkətinin belə deyək, bu logosu da məhz nədən qaynaqlanır? Demək, siz Apple şirkətinin shareholderslər, yəni belə deyək, pay sahibləri, hissədarlarına baxsaz, bəli, səhmdarlarına baxsaz, orada xüsusi şəxslər var ki, onların adlarını görərsiniz. Dünyanı idarə edən ən zəngin ailələrdəndir. Onlar Rothschild ailələri. Və onların belə bir, yəni bunun hissədarlarından biridir, səhmdarlarından biridir. İngiltərənin bank sistemini idarə edən. Bəli. Dünyanın belə deyək də dolları paylayan onlardır dünyaya. Və onların rejiminə görə əməliyyat, daha doğrusu bu əməliyyat sisteminin adlarını qoymasının da səbəbi məhz onların rejiminə görədir ki, belə bir deyim var, belə bir əslində bu faktdır, yəni rəsmi olaraq təsdiqlənmiş bir şeydir ki, bunlar adlarını məhz bundan götürüblər ki, həmin rejimə görə ilk dəfə cənnət və cəhənnəmdən alma deyə bir meyvəni yediklərinə görə cənnət cəhənnəmdən ilk insan qovulub və məhz bu dişlənmiş almada almanı dişləyiblər və cəhənnətdən qovulublar və məhz bu dişlənmiş alma da şeytanı simvolizə eləyən bir belə deyə vasitədir. Və Yəhudilərin Tövratda, Talmuda görə o idi. Bəli. O rejimə dəyişib. Bəli, o rejimə görə belə bir deyim var və onlar bu simvoldan istifadə eləyərək və bugünkü gündə demək olar ki, hər birimizin əlində biz Apple telefonları, mən özüm belə bu telefondan istifadə edirəm. Yəni bu rejimdən istifadə eləyərək, bu simvoldan da istifadə eləyərək insanları xüsusi bir təsir altına salırlar
və dişlənmiş alma olaraq həmin rejimi hər kəsi belə deyə manipulyasiya edirlər həmin dişlənmiş alma altında. Yəni bu informasiya təhlükəsizliyində kriptoqrafiya və steqonografiya deyə bir elmlər var. Steqonografiya elmi məhz bax bu tipdə simvollarla manipulyasiya tipli şeyləri öyrənir. Kriptoqrafiyanı bilirsiniz, müəllimsiz? Təxmini bəli, mən o ixtisas üzrə Ənənəvi qaydaları bilirsiniz. Mən o ixtisas üzrə oxumuşam. Bəli, mən o ixtisas üzrə oxumuşam. Amma burada məqsəd yenə deyirəm nədir? Burada məqsəd məhz odur ki, bu dişlənmiş alma həmin steqonografiya elmindən qaynaqlanan insanları manipulyasiya eləmə deyə bir prinsip var və şeytanı simvolizə eləyərək bu dişlənmiş alma ilə bugünkü gündə insanları manipulyasiya edirlər və idarə altında saxlayırlar. Yəni Makros əməliyyat sisteminin yaradılışı və belə bir deyim həqiqətən də təsdiqlənmiş bir deyimdir bu. Mən də hardasa bir yaxın zamanlarda öyrənmişəm bu haqda. Düzdür, 2-ci ildə artıq tələbələrimə bu haqda məlumat verirəm. Amma belə bir deyim həqiqətən də var. Bu da Makrosun belə deyək Apple-ın adlandırılmasının və o hamıya maraqlı gələn niyə məhz dişlənmiş alma ifadəsinin belə deyək cavabıdır. Və Makros əməliyyat sistemi haqqında bizə bir o qədər imtahanda sual olaraq da düşməyə də bilər. Bu da çox məsələli, çox istifadəçili bir əməliyyat sistemidir. 32 mərtəbəli də var, 64 mərtəbəli versiyaları da var. Bugünkü gündə Makros əməliyyat sistemi inkişaf edə gedir və Apple kompüterləri ən sürətli işləyən kompüterlərdəndir məhz bu əməliyyat sisteminə görə. Və növbəti gəlir OS2 əməliyyat sistemi. OS2 əməliyyat sistemi 1987-ci ildə yenə IBM firması tərəfindən hazırlanmış bir əməliyyat sistemidir və bu da 32 mərtəbəli qrafiki çox məsələli əməliyyat sistemidir. Bunun 3 növü var. OS2 var, 3.0 var, Connect var, bir də server var. Bunlar haqqında da bir o qədər açıqlaması haqqında düşünmürəm ki, nəsə düşər. Sadəcə oxumağınız kifayətdir. Növlərini əzbərləməyiniz isə vacibdir artıq. Və Linux əməliyyat sistemi. Linux əməliyyat sistemi bugünkü gündə təhlükəsizlik sayəsində çox istifadə olunan əməliyyat sistemlərindəndir və çox məsələli, çox istifadəçili, həm qrafiki, həm əmrli interfeysə malik olan əməliyyat sistemidir. İlk dəfə bu Linux əməliyyat sistemi Linus Torvalds tərəfindən və onun tələbəsi tərəfindən yaradılmış bir əməliyyat sistemidir. Daha doğrusu Linus Torvald məhz orada olan professorun tələbəsidir. Onun tərəfindən yaradılmış bir əməliyyat sistemidir. Və Linusla Minixin adının birləşməsindən Linux deyə bir əməliyyat sistemi ortaya çıxarıblar və bu Linux əməliyyat sistemindən daha doğrusu versiyaları da var bugünkü gündə. Kali Linux var, Red Hat var, Pardus var, Ubuntu var. Bunlar bugünkü gündə mən Ubuntu və Kali Linux-la çox yaxından tanışam. Bunlardan istifadə eləmişəm. Kiber təhlükəsizlik sayəsində çox istifadə olunan əməliyyat sistemlərinin növlərindəndir. Nəyə görə? Açıq mənbəlidir və rahat paylanandır və həmçinin sürətli işləyən bir əməliyyat sistemidir ona görə. Və sonra gəlir Windows əməliyyat sistemi. Windows əməliyyat sistemi haqqında mən burada da danışacağam, amma ayrıca bir fəsil 6-da biz ümumilikdə Windows əməliyyat sistemi haqqında danışacağıq. Onun bütün proqramlarının işləri falan hamısı haqqında biz fəsil 6-da danışacağıq. Amma ümumi indi hansı versiyalar var onlar haqqında istəyirəm məlumat verim. Windows əməliyyat sistemi ilk dəfə qrafiki interfeyslə yaradılmış, çox məsələli, çox istifadəçili bir əməliyyat sistemidir. Bu da Microsoft firmasının istehsalı olan bir əməliyyat sistemi olsa da, Microsoft firmasının istehsal etdiyi ilk əməliyyat sistemi MS-DOS olub, amma sonra artıq Windows əməliyyat sistemi 1995-ci ildə yaradılıb və ilk versiyası da Windows 95 deyə adlandırılıb və bu Windows 95-dən sonra 1998-ci ildə Windows 98 əməliyyat sistemi istifadəçilərə təqdim edilib və bundan sonra 2000-ci ildə bunun daha yaxşı işləyən bir versiyası, Millennium Edition versiyası Windows ME istifadəyə verilib. Daha sonra Windows NT, New Technology istifadəyə verilib. Yəni bunların adları nə vaxt yaradılıb, nə vaxt istifadəyə verilib, bunlar sizi qəti maraqlandırmasın uşaqlar. Sadəcə adlarını bilməyiniz kifayətdir ki, Windows'un falan versiyası var. Vəssalam. Windows NT, Windows 98, Windows 95, Windows ME və s. Yəni növləri çoxdur. Adları ilə bağlı öyrənərsiniz. 2000-ci ildə Windows'un
serveri ortaya çıxdı və bunun da 4 əsas Windows 2000 olaraq 4 əsas versiyası var. 2001-ci ildə Windows XP yaradılıb, Windows Experience deyə adlandırılıb. Bunun da 3 əsas növü var. 2003-cü ildə artıq server şəbəkə əməliyyat sistemi yaradılıb, Windows Server 2003 adı altında və bunun da 4 əsas versiyası var. Yəni biz bayaq dedik ki, Unix həm əməliyyat sistemidir, həm də şəbəkə əməliyyat sistemidir. Yəni Unix adı ilə əməliyyat sistemi olaraq fəaliyyət göstərir, Unix V adı ilə şəbəkə əməliyyat sistemi olaraq fəaliyyət göstərir. Windows'un da Windows Server 2003, Windows Server Standard Edition, Enterprise, Data Center, Web Edition deyə növləri var. Bunlar hamısı server versiyalarıdır, şəbəkə versiyalarıdır. Və 2007-ci ildə Windows Vista yaradılır. Və daha sonra Windows 7, Windows 8, Windows 8.1 və Windows 10 əməliyyat sistemi yaradılıb. Hətta bugünkü gündə Windows 11 də var. Artıq Windows 11 belə deyək, artıq 3 il, 4 ildir də Windows 11 var. Windows 12-ni Microsoft firması hazırlaşır çıxartmağa. Mən bu haqda yenə deyirəm, istəmirəm bir o qədər çox danışıb sizləri yorum ki, zaten dərsimiz nəzəriyyədir. Əsas hissələrimiz bu hesab kitab işləri indi 5.5, 5.6, 5.7-də başlayır. İstəyirəm əsas hissələr onlar haqqında danışım. Windows haqqında fəsil 6-da ətraflı danışacağıq inşallah. Növbəti gəldik nəyə? Şu olur. 5.4 əməliyyat sisteminin əsas funksiyaları. Əməliyyat sisteminin bir sıra əsas funksiyaları var. Əməliyyat sistemi proqramların işini idarə eləyən, qurğuların, driverlərin işini idarə eləyən, yaddaşda, xarici yaddaş qurğularında, disklərdə verilənlərin saxlanması üçün fayl sistemini təşkil eləyən bir vasitədir əməliyyat sistemi və belə deyək, əməliyyat sisteminin əsas funksiyası bax, qurğular, istifadəçi, kompüter arasında əlaqə yaratmaqdır, dialoq yaratmaqdır. Və bu dialoqu yaradan da, bu əlaqəni yaradan da interfeysdir. Həmin bu interfeysi təqdim edir. İnterfeysin belə deyək, elmi dildə tərifi belədir ki, vasitələr və qaydalar toplusu olub, qurğuların, proqramların, insanların bir-birilə qarşılıqlı əlaqəsini təmin edir. Biz qısacası belə deyirik, kompüterlə insan arasında, istifadəçi arasında əlaqə yaradan vasitə olur interfeys. Interfeysin də növləri var. İstifadəçi interfeysi, proqram interfeysi, intellektual interfeys, insan-maşın interfeysi və s. və s. və s. Yenə bunların da növləri var. Və biz demişdik ki, bu 5.2-ni keçəndə biz dedik ki, interfeysin tipinə görə əmrli və obyekt yönlü, yəni mətinli və qrafik olaraq iki yerə bölünür interfeyslər. Yəni əmrli interfeys odur ki, mən yenə dediyim kimi klaviatur üzərindən müəyyən kodlar, müəyyən belə deyək, proqram kodları daxil eləyərək nəsə düzəldirik, ortaya çıxarırıq. Amma obyekt yönlü və ya qrafik interfeys odur ki, fayllardır, ikonlardır, piktogramlardır. Bunlar əsasında işləyən bir əməliyyat sistemi, interfeys sistemi olur, qrafik interfeys və əməliyyat sisteminin yüklənməsi 4 əsas mərhələdən keçir, yoldaşlar. Birinci, kompüterin bu daxilində qurğu hissəsi, hardware hissəsi, texniki təminat aparat hissəsi yoxlanılır. Sonra buradan yükləyicinin axtarışı gedir və növbəti əməliyyat sisteminin nüvəsi, bayaq dedik kernel haqqında danışdıq. Kernel əməli yaddaşa yüklənir və ondan sonra da istifadəçini sistemdə nəzərə almaq üçün, qeydiyyata almaq üçün xüsusi bir dəvət göndərir və istifadəçini artıq istifadəçi üçün əməliyyat sistemini təqdim edir. Və bu da olur əməliyyat sisteminin yüklənməsi mərhələləri. Əməliyyat sistemi kompüter işə salınanda BIOS vasitəsilə RAM-a yüklənir, əməli yaddaşa yüklənir. Burada xüsusi özünü testləmə prosesi var. Power on self-test, POST. Bunun adını və öz-özünə testləmə proseduru olmasını bilməyiniz kifayətdir. Qalan burada olan şeylər sizi bir o qədər maraqlandırmasın, yoldaşlar. Nəyə görə deyirəm maraqlandırmasın? Yəni bu hissənin özü toplamda buradan heç bir şey düşə bilən deyil. Demirəm ki, heç oxumayın, heç üzünə də baxmayın bura. Oxuyun, amma bura bir o qədər köklərini əzbərləməyiniz məsləhət deyil. Əsas əzbərlənəcək hissələr qarşıdadır. Növbəti gəlir fayllar. Biz dedik ki, əmrli interfeyslərdə, daha doğrusu qrafik interfeyslərdə, obyekt yönlü interfeyslərdə fayllar, piktogramlar, ikonlar bunlar xüsusi yer alır. Və fayl nədir? Fayl xarici yaddaşda saxlanılan adlandırılmış yaddaş hissəsidir.
Və fayllar 3 cür olur. İcra olunan fayllar, sənəd faylları və konfiqurasiya faylları. İcra olunan fayllar hansılardır? Hər hansı bir əməliyyatın yerinə yetirilməsi üçün nəzərdə tutulan proqram növləri olur icra olunan fayllar. Sənəd faylları isə bizim bugünkü gündə istifadə etdiyimiz bütün bu PDF göndərmələrdir, Word sənədləridir, nə bilim, şəkillərdir, audio fayllardır və s. Bunlar hamısı sənəd fayllarıdır. Və bir də konfiqurasiya faylları var. Konfiqurasiya faylları isə proqramların işləməsi üçün xüsusi nəzərdə tutulmuş proqram fayllarıdır. Məsəl üçün, bəzən kompüterə Microsoft Office proqramları yüklənir. Görürsən ki, işə düşmür. Demək ki, orada konfiqurasiya faylları yoxdur. Ya hər hansı bir lisenziya tələb edən hər hansı bir proqram yüklənir. Görürsən ki, orada iş getmir. Hər hansı bir proqram pəncərəsini açmaq istəsən, görürsən ki, pəncərə ümumiyyətlə açılmır. Bu o deməkdir ki, orada artıq konfiqurasiya faylları, yəni o müəyyən parametrlər üzrində saxlayan fayllar yoxdur artıq. Aydındır. Və gəlirik əsas hissələrə, yoldaşlar. Qəbulda sizlər üçün ən çox düşəcək hissələrdən biri məhz budur. Bax bu. Elə bu ilin qəbulunda da məhz bu sualdan düşmüşdü. Buna aid sual düşmüşdü. Faylların adları haqqında. Demək, biz iki cür adlar haqqında, iki cür əməliyyat sisteminin adı haqqında danışacağıq, faylların adı haqqında danışacağıq. Bir, MS-DOS əməliyyat sistemi. Burada mən yazıram bu qaydada. Diqqətlə siz də baxın. MS-DOS əməliyyat sistemi. Bir də Windows əməliyyat sistemi. Deməli, hər iki əməliyyat sistemində faylların adlarına verilən simvollarla bağlı eyni şeylər var, amma burada bəzi ədədlər var ki, onlar bizdə artıq fərqlidir. Demək, MS-DOS əməliyyat sistemi 8.3 prinsipi ilə işləyir. 8.3. Windows əməliyyat sistemi isə 255.5 prinsipi ilə işləyir. Bəs bu 8.3 prinsipi nədir? 255.5 prinsipi nədir? 8.3 odur ki, biz fayl, hər hansı bir fayl göndəririk. Məsəl üçün, Fuad .docx D-O-C-X. Yəqin ki, sizə bu tipdə... Document demək. Demədim o document. Windows'da istifadə. Bəli. Yəqin ki, sizə bu tipdə fayllar göndərilib və ya yazır, məsəl üçün, master .pdf bu qaydada yazılır. O demək ki, PDF faylıdır. Bax, bu prinsip nə prinsipidir, yoldaşlar? Faylın adı və faylın genişlənməsi. Bəs faylın adı nədir, genişlənməsi nədir? Gəlin bax deyilin. Baxırsınız, bax yoldaşlar. MS-DOS əməliyyat sistemində 8.3 prinsipi dedik. Windows əməliyyat sistemində 255.5 prinsipi dedik. 8.3 o deməkdir ki, faylın adı hissəsində, yəni mən verdiyim ad hissəsi, məsələn, mən Word proqramda bir sənəd yaradıram, onun adını qoyuram ki, fuad.docx. Burada mən əgər bunu MS-DOS əməliyyat sistemində yaratsam, mən ad hissəsinə maksimum 8 simvol, yəni 8 dənə hərf və ya rəqəm və ya hər hansı bir durğu işarəsi yaza bilərəm. Ad hissəsini, daha doğrusu genişlənmə hissəsini isə maksimum 3 simvol yaza bilərəm, yoldaşlar. Amma Windows əməliyyat sistemində ad hissəsinə maksimum 255 dənə, genişlənmə hissəsini isə, faylın genişlənməsi olan hissə isə maksimum 5 dənə simvol yaza bilərəm. Bəs bu ad hissəsi ilə genişlənmə hissəsini bir-birindən ayıran nədir? Ümumiyyətlə, ad nədir, genişlənmə nədir? Genişlənmə odur ki, faylların genişlənməsi, name extension, o deməkdir ki, faylın hansı proqramda yaradıldığını və ya hansı tip sənəd olduğunu bildirir. Məsələn, bunun sonunda .docx yazılması bunun Word-də yaradılmış bir sənəd olduğunu bildirir. Və ya bunun sonunda PDF
.pdf yazılması bunun PDF formatında bir sənəd olduğunu bildirir. Qarşısında olan adın isə bizim üçün heç bir mahiyyəti yoxdur. Yəni bura hər bir şey qoyula bilər yoldaşlar. Durğu işarəsi də qoyula bilər, hərf rəqəm də qoyula bilər. Nə bilim, boşluqlardan ibarət bütöv bir neçə durğu işarəsinin birləşməsindən olan simvollar da qoyula bilər. O bizi maraqlandırmır. Bizi əsas maraqlandıran hissə, faylın tipini müəyyənləşdirən hissə, bax bu nöqtədən sonrakı olan hissədir. Faylın adı ilə faylın tipini ayıran simvol isə nöqtədir. Bəs indi baxaq. Bəs biz bu faylın adı hissəsində MS-DOS-da neçə simvol qoyduq, Windows-da neçə simvol qoyduq. MS-DOS-da o deməkdir ki, faylın adında mən 8 simvol qoya bilərəm. Məsəl üçün, mən soyadımı yazıram. Bu qaydada daxil edirəm. Mənim soyadımda toplamda 10 simvol var. Mən bu 10 simvolu MS-DOS əməliyyat sistemində yazıb yaddaşa verə bilmərəm heç vaxt. Bax bu qaydada .doc yazıram məsəl üçün bu dəfə. Çünki 8 dənə olmalıdır müəllim. Bəli. Çünki biz ad hissəsində dedik ki, maksimum 8 simvol olmalıdır. Nöqtə ora aid deyil də, nöqtə yəni simvol sayılır. Nöqtə sadəcə adla genişlənməni bir-birindən ayıran bir vasitədir. Nöqtə simvol sayılmır. Xeyr, heç vaxt simvol sayılmır. Adla o genişlənməni, yəni o şəkilçi olan hissəni ayıran bir vasitə. Bu hissəni ayıran bir vasitədir. .doc olan hissəni ayıran və ya bu PDF olan hissəni ayıran bir vasitədir. Və mən burada bu genişlənmə olan hissədə heç vaxt 3 simvoldan artıq simvol da yaza bilmərəm. Məsəl üçün docx mən burada yaza bilmərəm. Ad hissəsində 8-dən artıq simvol yaza bilmərəm. 8 dənə yaza bilərəm. Amma 8-dən artıq yaza bilmərəm. Genişlənmə hissəsində isə 3 dənə simvol yaza bilərəm maksimum. 3-dən artıq yaza bilmərəm. 2 dənə də yaza bilərsiniz, 1 dənəli də bir şey yaza bilərsiniz. Məsəl üçün DB var, access tipli faylların yaddaşa verəndə istifadə olunan genişlənmədir. İndi bundan sonraki səhifədə, bax bu hissədə bu haqqda ətraflı öyrənəcəksiniz. Bax DB var məsəl üçün. Mən bundan istifadə edə bilərəm. 2 simvolu da ola bilər, 1 simvolu da ola bilər. Amma 3 simvolu da ola bilər. Amma 3 simvoldan artıq genişlənmə hissəsinə qoya bilmərəm. Amma Windows-da 3 simvolu da qoya bilərsiniz, 4 simvolu da qoya bilərsiniz, 5 simvolu da qoya bilərsiniz. Məsəl üçün bax PDF. PDF.pdf 3 simvoludur. .pdf yazıram bura. Məsəl üçün yazıram ki pptx. Bu PowerPoint tipli sənədlərin pptx. PowerPoint tipli sənədlərin, PowerPoint proqramında yaradılıb yaddaşa verilmiş sənədlərin genişlənməsidir. Bir də yazıram .accdb. Bu 5 simvolludur. Access proqramında database ilə yaddaşa verdiyim sənədlərin genişlənməsidir. accdb. Bax bu qaydada. Hətta bitişik yazıram ki, belə görə biləsiniz. Bu 5 simvollu bir genişlənmədir. Və bu da Windows əməliyyat sistemində istifadə oluna bilər. Amma MS-DOS əməliyyat sistemində heç vaxt istifadə oluna bilməz. Aydındır, yoldaşlar. Bu da belə. Windows əməliyyat sistemində faylın adında maksimum 255 simvoldan istifadə edə bilərəm. 255-dən artıq simvol yaza bilmərəm. MS-DOS-da isə maksimum 8 simvol yaza bilərəm, ondan artıq yaza bilmərəm. Bu belə, yoldaşlar. Deməli, növbəti gəldik faylın adında. Bəs ümumiyyətlə mən nələrdən istifadə edə bilərəm, nələrdən istifadə edə bilmərəm. Birincisi, latin əlifbasının böyük və kiçik hərfləri. Bunlardan rahatlıqla istifadə edə bilərəm. Rəqəmlər 0-dan 9-a kimi istənilən rəqəmdən istifadə edə bilərsiniz. Və istifadə edə bilmərəm nələrdən? İdarəedici kodlar. Biz ASCII kod cədvəlini bir neçə dərs öncə keçəndə öyrənmişdik ki, orada 0-dan 31 də daxil olmaqla müəyyən simvollar var ki, onların müəyyən kod qarşılığı var. O simvollardan biz nə kodlaşdırmada istifadə edə bilmirik, nə də faylların adlarında. Və bir də uşaqlar, bax bu simvollar var. Slash işarəsi, düz və tərs slash işarəsi, qoşa nöqtə, vurma və ya ulduz işarəsi, sual işarəsi, dırnaq işarəsi, böyükdür, kiçikdir və düz xətt işarəsi. Bu simvollardan biz faylın adında istifadə edə bilmərik. Bunu bir mənalı olaraq əzbərləyirsiniz, yoldaşlar. Hətta mən məsləhət görərdim ki, indi dərsdən sonra bir dəfədə siz kompüteri açasınız,
yəqin ki, hər birinizdə Windows əməliyyat sistemində. Orada açıb məhz bu simvollardan faylın adında istifadə edəsiniz. Sizin üçün bildiriş pəncərəsi gələcək. Yəni faylın yuxarısından bir error çıxacaq ki, yəni sən bu adlardan istifadə edə bilməzsən. Nəyə görə bu adlardan istifadə edə bilməzsiniz? Məntiqi nədir bəs? Elə onu izah edirəm. Nəyə görə bu adlardan istifadə edə bilməzsiniz? Bu simvollardan biz bayaq əmrli interfeys dedik. Əmrli interfeysdə bax mən sizə buradan terminal açacağam bu hissədən. Düzdür, məndə kompüter Mac-dir. Bax, bunun üzərindən göstərəcəm sizə, yoldaşlar. Bax, burada fikir verin. Fikir versiniz simvollara. Qoşa nöqtədir. Nə bilim, məndə indi burada bir o qədər göstərmir. Windows əməliyyat sistemi deyə fərqli simvollar çıxır. Bax, qoşa nöqtədir. Ya nə bilim, burada bu işarələrdir. Burada fərqlidir də artıq biraz simvollar. Ya böyükdür, kiçikdir işarələrdir, ya slash işarəsidir. Bu simvollardan yoldaşlar, fayllar, daha doğrusu kompüterlərdə terminallarda istifadə olunur deyə artıq faylların adına da onlar qoyulsa, bunlar hamısı bir-birinə qarışıq düşəcək. Aydındır? Faylın adı hardaydı? Ya bu simvol faylın adını mı bildirirdi, yoxsa hər hansısa bir kodu mu bildirirdi? Bunlar artıq qarışıq düşəcək deyə. Ona görə bu simvollardan istifadə qadağan qoyulub və bunlardan ümumiyyətlə işlətmək olmur. Siz yazsanız da kompüter özü qəbul etməyəcək, yazmayacaq bunu. O ən axırdakı modul işarəsidir, o böyükdür, kiçikdir. Düz xətt işarəsi deyirik biz buna. Düz xətt işarəsi. Bunlar slash işarəsidir, bu isə düz xətt işarəsidir. Bu düz slashdır, bu tərs slashdır. Bu isə düz xətt işarəsidir. Qalan işarələri də bilirsiniz. Və bir daha ümumiləşdirirəm. MS-DOS əməliyyat sistemində faylın adında maksimum 8 simvol, genişlənməsində isə 3 simvol, Windows əməliyyat sistemində faylın adında maksimum 255 simvol, genişlənməsində isə maksimum 5 simvol ola bilər. Yəni 3, 4, 2 simvollu genişlənmələr də ola bilər, amma standart prinsip bu əsasdadır. Buna aid suallar da test bankında kifayət qədər var. Yəni verəcəm və işləyəcəksiniz. Növbəti faylların genişlənməsi. Bax, burada fayl genişlənmələri haqqında qeyd olunub, yoldaşlar. .com, .exe, .bat, .txt, doc, docx, xls, xlsx, pptx, potx, ppsx, db, mdb. Bax, mən bunları, uşaqlar, gecə səhərə qədər də oturub danışa bilərəm bunlar haqqında. Amma mən burada danışsam, bu sizin üçün xüsusi nəsə bir şey öyrətmiş olmayacaq. Bu hissələri sadəcə əzbərləməlisiniz. Təəssüf ki, artıq burada da əzbərimiz var. Bunlar imtahanlar mütləq qəbul. Bunlar rahat qəbulda bir dənə sualımız var, bax bunlara aid. Rahat qəbulda. Sırf 24 dənə var mənim. Yox, sırf 24 dənə yox. Hətta mən artıqlaması ilə sizə WhatsApp üzərindən də göndərəcəm qrupunuza. Hətta artığı da var, biraz da var elə. Artığı da düşür qəbula. Yəni burada qeyd olunmayanlar da var, mən onları sizə göndərəcəm. Ki onun içərisindən baxıb öyrənəsiniz. Orada daha ümumiləşdirilmiş şəkildədir. Burada məsəl üçün Excel-də XLS, XLSX var. XLT, XLTX-lər də var. Sonra PowerPoint haqqında qeyd olunub. PowerPoint haqqında burada qeyd olunmayıb, aşağıda qeyd olunub. Bax burada. POT, PPT, PPSX, bax XLT-lər burada da qeyd olunub. Sonra Word-də olanlar doc, dot, docx, dotx. Bunlar hamısı əzbərlənməlidir uşaqlar. Əslində çətin bir şey yoxdur. Əslində çətin bir şey yoxdur. 18 var, məsələn, library-nin qısaldılmış forması. Ay sağ ol. Bunları yadda saxlamaq asan bir şeydir. Üçündən biri düşür, yoxsa üçü də eyni vaxtda düşür? Vallahi hər şey ola bilər. Üçü də eyni vaxtda düşə bilər, üçündən biri də düşə bilər, uyğunluq sualı olaraq da düşə bilər bunlar. Açıq tipli sual olaraq da düşə bilər. Hər türlü sual olaraq düşə bilər bu suallar. Hər yerdə rastınıza çıxa bilər. Ona görə bunları xüsusi əzbərləyirsiniz, yoldaşlar. Yenə deyirəm, mən oturub burada danışım ki, mətn sənəd tipli fayllar docdur, docx-dir, dotdur, dotx-dir, txt-dir, rtf-dir. Mən bunları danışım. Bunlar sizə xüsusi nəsə bir şey eləməyəcək, sadəcə bunları əzbərləməlisiniz. Keçək əzbərdən əlavə başqa hansı öz kəşf edəcəyimiz şeylər var. Fayl maskaları. Fayl maskaları hansılardır? Ulduz və sual işarəsi. Bilirəm, axşam vaxtıdır, yoldaşlar. Yorğun ola bilərsiniz. Təbii ki, mən də ağır bir iş rejimindən, günlük iş rejimindən çıxmışam. Amma maksimum dərəcədə diqqətlə qulaq asın ki, bu hissələr sizə test işləyəndə rahat gəlsin. Bayaq dərsə başlamazdan. Layla kimi gəlirim mənim səsiniz. Nə gözəl. Yəni yuxuluyursunuz o deməkdir, yoxsa yaxşı bir şeydir, yoxsa pis bir şeydir bu? Yox, yaxşıdır, yaxşıdır. Okey.
Deməli, bax, burada fayl maskaları deyə bir şey var, yoldaşlar. Fayl maskaları nədir? Bax, bu hissəyə diqqətlə qulaq asın. Mən dərsin əvvəlində dediyim kimi, yəni dərsə indi bax, mən səsləndirdiklərimə qulaq asanlar, dərsdə heç kitabda bu hissələrə baxmasaz da olar. Yəni burada diqqətlə qulaq asın, testi kitaba baxmadan rahatlıqla işləyə biləcəksiniz. Fayl maskaları nədir? Bir ulduz var, bir də sual işarəsi var. Ulduz o deməkdir ki, faylın adında bir neçə simvolu eyni anda əvəz eləyə bilir. Sual işarəsi isə yalnız bir simvolu əvəz eləyə bilir. Məsəl üçün, mən burada bir dənə yazı yazıram. Fuad nöqtə docx. Yazdım. Dokumentdir və X nədir? docx 2010-cu il Microsoft Office proqramlarının, daha doğrusu Word versiyasının 2010-cu ildən sonraki versiyalarında artıq sonuna X əlavə edilib. Amma 2010-cu il versiyalarda olan proqramlarda yaddaşa verilən sənədlərdə doc olaraq yaddaşa verilirdi. Mən məsəl üçün fuad.docx yazdım, yoldaşlar. Baxın, məsəl üçün mən burada ulduz qoysam, sonra d yazsam və nöqtə docx yazsam, bu düzgün yazılışdır. Nəyə görə, uşaqlar? Fayl maskaları. Maska nə deməkdir? Gizlətmək deməkdir, elədir. Bu o deməkdir ki, eyni anda 3, 4, 5, 6 simvolu əvəz edib gizlədə bilir. Yəni burada Fuad sözündə F, U, A 3 dənə hərfi mən ulduzla gizlətdim, maskaladım. Aydındır. Ulduz D .docx yazılsa, mən artıq variantlar arasında görə bilərəm ki, bu fuad.docx faylı ola bilər. Aydındır. Və ya mən burada belə bir şey eləyə bilərəm. Baxın, F sual A Mən görünmür yazdıqlarımız. D. Görünmür, yoldaş deyilsin. İndi göründü. Görün. Nöqtə docx. Bax, bu qaydada yazıram. Amma bu dəfə ulduzla yox, sualla yazıram. Bu o deməkdir ki, mən sual işarəsində yalnız və yalnız bir simvolu əvəz edə bilirəm. Baxın, mən burada ulduz qoydum, D yazdım, .docx yazdım, elədir. Ulduzla fikir verin 1, 2, 3. 3 dənə simvolu gizlətdim, əvəzlədim. Bir dənə də D hərfi yazdım, elədir. Amma F sual A D .docx. Burada isə mən yalnız bir simvolu, yəni U hərfini belə deyək maskalamış oldum, gizlətmiş oldum. Aydındır? Yəni sual işarəsi bayaq qeyd etdiyim kimi yalnız bir simvolu gizlədə bilir, əvəzləyə bilir. Ulduz işarəsi eyni anda bir neçə simvolu əvəzləyib gizlədə bilir. Aydındır yoldaşlar? Bunun mahiyyətini biz əsas test işləyəndə başa düşəcəyik. Qoy görüm test hissəsini deyəsən yükləməmişəm hələ. İndi test hissəsini yükləyib buna aid də yoxsa yükləmişəm nəzəriyyə PDF. Okey. Bax burada məsəl üçün mən sizə görüm hansı tip sual var. Demək baxaq. Bax. Bu 41-ci sual. Deyir ki, fayl adı master25.txt hansı fayllar maskasına uyğun deyil. Mən baxıram ki, master25 burada 2, 4, 6, 8. 8 simvol var. Elədir. 8 simvol arasında bir dəqiqə üzr istəyirəm. Düzləşdi yazmışam da. Okey. 8 simvol arasında mən baxıram ki, burada həm ulduzla əvəz olunmalar var, həm də sualla əvəz olunmalar var. Baxıram ki, A variantında ulduz, master, sual, ulduz qoyulub, sonra .txt qoyulub. Demək ki, burada əvvəldə həmişə ulduz qoyula bilər. Bunu bir məna olaraq qəbul edin yoldaşlar. Əvvəldə standartdır, yəni etalondur. Yəni əvvəldə ulduz qoyula da bilər, qoyulmaya da bilər. Amma əvvəldə heç vaxt sual qoyula bilməz. Əvvəldə ulduz qoyuldu, master, sonra sual qoyulub. Demək ki, bu sual işarəsi bax burada olan 2 rəqəmini gizlədib. Gördünüz? Ulduz işarəsi də 5 rəqəmini gizlədib. Gördünüz? Sonra .txt. İndi baxaq. Master, sual, ulduz. Okey, bu da düz olacaq. Master sözü, sonra 2 burada, 5 də burada əvəzlənib.
Ulduz da bütövlükdə textdir. 3 simvolu birdən gizlədib. Gördünüz? İndi baxıram. D variantı. Must. Sonra sual. Baxıram ki, sual demək ki, E və R hərfini əvəzləyib. Qalan o 25 var idi ha. 25-də bax bu ulduz işarəsini əvəzlənməlisidir. Gördünüz? Bir də ulduz qoyulub. Bu da nöqtə textdir. 3 dənə simvolu birdən gizlədilməsidir, əvəzləməsidir. Sonra baxıram. Y variantı. Y variantında. Verim, üzr istəyirəm. Aha. 25-i bir dənə ulduzla işarə edib. Onu belə çıxır. Yəni iki simvolu birdən bir dənə ulduzdan gizlədə bilər. Amma sualda yalnız bir simvol gizlədə bilər. Yəni mən 25-i sualla 5-i də gizlədə bilər mənim bir dənə ulduzda. necə? Ancaq 2, 3, 4 nə qədər istəsə gizlədə bilər ulduzda. Gizlədə bilər, bəli. Bəli. Neçə simvol istəsə ulduz gizlədə bilər. Amma sual işarəsi yalnız bir simvol gizlədə bilər. Məsəl üçün bax burada sual işarəsi yalnız E hərfini gizlədə bilər, bir də R hərfini gizlədə bilər. Ya da M hərfi, A hərfi, hər hansı bir simvolu yalnız bizə dənə hərfi gizlədə bilər, simvolu ya da rəqəmi gizlədə bilər. Amma ulduz işarəsi eyni anda bir neçə simvol. Bax burada nöqtə ulduz qoyulub. Demək ki, T, X, T 3 simvolu birdən ulduzla mən gizlətmişəm. Aydındır. Bax burada M sonra sual qoyulub. Demək ki, master. A hərfi uyğun gəlir də, elədir. Demək ki, sualın yerində A yazıla bilər. Sonra M-A-S-T-E-R yazılıb, ulduz qoyulub. Ulduzun yerində demək ki, 25 ola bilər. Bir də 3 dənə də sual qoyulub. Demək ki, 3 dənə sualdan biri T, biri X, biri də T hərfi deməkdir. Aydındır. Bu qaydada. Amma sual işarəsi heç vaxt əvvəldə gələ bilməz, yoldaşlar. Ulduz işarəsi əvvəldə gələ bilər. Əvvəldə, yəni simvol, bax, heç bir simvol yoxdur. Master sözündən başlayır, elədir? Bax, bu qaydada yazıla bilər. Ulduz əvvəldə yazıla bilər. Amma burada da master M hərfindən başlayır. Amma qarşısında heç vaxt sual qoyula bilməz. Sual qoyulubsa, o sual mütləq bircə dənə də simvol olsa əvəz eləməlidir. Birdən artıq simvolu heç vaxt əvəz edə bilməz zaten. Bir simvolu əvəz eləməlidir. Amma ulduz işarəsi eyni anda bir neçə simvol əvəz edə bilər və qarşıda tək də olsa qoyula bilər. Hə, sual kimdəndir yoldaşlar? Okey, tamamdır. Olar. Növbəti baxırıq. Bax 25. 2 5 burada əvəzləndi. Texti də buradan T X T deyə əvəzləndi. Növbəti baxıram. Baxaq görək başqa nəyimiz var. Soruşa bilərəm. Əlbəttə. Burada indi ifadə elədiyi ulduz məsələn bütün simvollarla yazıla bilər. Ulduz nöqtə ulduz da düzgün sayılırdı onda. Əlbəttə. Bax ulduz nöqtə ulduz. Yəni nöqtə mütləq olmalıdır da onların arasında. Nöqtə belə deyək də, faylın o strukturun bir hissəsidir. Yəni necə ki faylın adı və faylın genişlənməsi olmur. O adla genişlənməni ayıran simvol məhz o nöqtədir, yoldaşlar. Aydındır? Aydın. O mütləq şəkildə olmalıdır. Növbəti. Bir dəqiqə. Növbəti biz baxırıq nəyə? Bax 45-ci sual. Deyir ki, new games 666.exe hansı fayllar maskasına uyğun deyil. Mən baxıram ki, ulduz işarəsi ilə başlaya bilər. Elədir. Burada new sözünü əvəzlədim. Razıyıq. Sonra game A hərfini sualla əvəzlədi. M, E, ulduz qoyub, S və 666. 4 simvolu birdən əvəzləyib. Bir də nöqtə exe-də ulduz, X və ulduz qoyub. A variantında. Gördünüz? Bu düzgündür. Bu ola bilər. B variantında ulduz, sonra game-də A-ya bir dənə sual qoyub, sonra M, E, sonra yenə ulduz qoyub, 4 simvolu birdən əvəzləyib, sonra sual, X, sual qoyub, yoldaşlar. Bu nə deməkdir? Bu da ola bilər. Yəni bir dənə ulduz bir dənə hərf əvəz eləyə bilərdi. O da E hərfi olub. Ulduz, daha doğrusu sual bir dənə hərf əvəz eləyə bilərdi. O da E hərfi olub. Burada da sual bir dənə hərf əvəz eləyə bilərdi. O da E hərfi olub. Aydındır? Sonra gəlir burada C variantı. Ulduz, game, sual qoyulub. Artıq bu yanlışdır. Nəyə görə? Bax, sual qoyulubsa, artıq game sözündən sonra sadəcə bizə dənə simvol gəlməlidir. Amma burada 4 dənə simvol gəlib baxı. Mən bu 4 dənə simvolu əvəzləmək üçün 4 dənə sual qoya bilərdim. Ya da ki, bir dənə bütöv ulduz qoya bilərdim. Aydındır, yoldaşlar.
Ona görə bu Belə artıq oldu. yanlış variantdır. Sualdan sonra bir dənə ulduz olsaydı, sonra nöqtə olsaydı, amma düz kimi götürə bilərdik. Sualdan sonra ulduz olsaydı, bəli, düz götürə bilərdik. Artıq orada olan sual S hərfinə əvəzlənmiş olacaqdı. Ulduz da 666 əvəzlənmiş. 666. Vəssalam. Başa düşdünüz də mahiyyətini, yoldaşlar. Aydındır? Əla. Növbəti keçirən davamına. Bu oldu fayl maskaları. Fayl maskalarından sonra gəlir faylların adlarına yeni nələr qoyula bilməz. Bax, bu adlar heç biri faylın adında istifadə oluna bilməz. Bir mənalı olaraq bunları əzbərləyirsiniz. PRN, LPT 0-dan LPT 9-a qədər, yəni LPT 1, LPT 2, LPT 3, LPT 4 bu yazılar faylın adında heç vaxt istifadə oluna bilməz. Bir mənalı olaraq qəbul edin. Faylın genişlənmə hissəsində yaza bilərsiniz, amma adı hissəsində yaza bilməzsiniz. AUX Bunlar sözünü abreviaturadır mənim yəqin ki, düzdür. Bunlar nəyə görə? Printer. Bunlar nəyə görə faylın adında istifadə oluna bilməz? Çünki bunlar biz dedik 0-dan 31-ə qədər müəyyən kodlar var ki, ASCII-də. Onlar kompüterdə müəyyən qurğuların işini idarə edən idarəçi simvollardır. Bax, həmin kodlar bax məhz bu adlardan kodlanmış şeylərdir. Bax, məsəl üçün LPT0 hərəsi paralel portlar LPT1, LPT2, LPT3, LPT4, LPT9 da daxil olmaqla hərəsi müəyyən portların belə deyək qarşılığıdır, adıdır. Və yəni biz o adları da port adını heç vaxt gətirib fayl adı olaraq qoya bilmərik. Genişlənməsi hissəsinə qoya bilərsiniz, problem yoxdur. Qoya bilərsiniz, kompüter qəbul edəcək. Amma gedin, yoxlayın. Windows əməliyyat sistemində yazın prn.docx qəbul eləməyəcək. lpt5.docx qəbul eləməyəcək. AUX. Peki əməliyyat sistemində siz dediniz mi? Yəni faylda da, yəni faylda əməliyyat sistemində yerləşir deyilə. Yəni faylın adında biz bundan heç vaxt istifadə edə bilmərik. Aydındır bu adlardan. Nə də tapa bilərik? Dediniz nə də tapa bilərik? Genişlənməsi hissəsində. Bax bu genişlənməsində. Bax məsəl üçün yazıb con.txt. Bax belə olmaz. Amma yaza bilərəm məsəl üçün fuad.con. Hə, genişlənməsi hissəsində ola bilər. Bu düzgün yazılış qəbul oluna bilər. Amma john.txt, john.docx belə bir şey qətiyyən istifadə eləmək olmaz. Aydındır, yoldaşlar. Bax burada da yazıb. Amma faylların adlarının genişlənməsində istifadə etmək olar. Bax yazıb alfa.prn. Yəni belə istifadə eləmək olar. Fuad.prn istifadə eləmək olar. Amma prn.docx, prn.pptx, prn.pdf belə şeylər istifadə eləmək olmaz. Növbəti fayl atributları. Fayl atributları nədir? 4 cür fayl atributumuz var. RHSA. RHSA nədir, yoldaşlar? Yalnız oxuna bilən fayllar read only R-lə işarələnir. Hidden H-dır. Gizli fayllardır. S sistemdir. Sistem fayllardır. A arxiv fayllarıdır. Bunlar atributlardır. Adlarını öyrənməyiniz kifayətdir. Qalan heç bir şey sizə vacib deyil. R oxuma üçündür. Read only'dir. H gizli fayllardır. Hidden'dır. Sistem fayldır. A arxiv fayldır. Aydındır, yoldaşlar. Bu da belə. Növbəti keçdik. Bunlar çoxsu beynin funksiyalarına oxşur. Kimsə bunlar yazan deyəsən kompüter özü də bir beyin kimi yaddaş vasitəsidir. Yəni özü də ondan birləşmiş bir şeydir. Yəni bəzən görürsən kiməsə deyir kompüter beyni kimi işləyir beyni. Yəni kompüterin özünün də beyni var. Hə, özü müəyyən funksiyaları, müəyyən simvollarla artıq işarələnir, müəyyən adlarla işarələnir. Bu belə, yoldaşlar. Növbəti keçdim nəyə? Mən bu hissəni bağlayayım, hətta böyle bir şey lazım deyil. Kataloqlar, qovluqlar. Kataloq MS-DOS-a aid olan bir anlayışdır. Qovluq isə Windows-a aid olan bir anlayışdır. Qovluq sözü eşitmişsiniz yəni ki. Bayaq fayl haqqında dedik. Fayllar qovluqların içərisində birləşdirilir. Orada saxlanılır. Bir qovluqda, bir kataloqda iki eyni adlı fayl saxlamaq olmaz, yoldaşlar. Bir mənalı olaraq qəbul edin. Məsələn, mən bir dənə Fuad adlı qovluğum var. Mən onun içərisində master nr1.docx və yenə master nr1.docx deyə bir fayl saxlaya bilmərəm. İki dənə eyni fayl olmaz. Mütləq hər hansı bir simvolla mən onları fərqləndirməliyəm. Aydındır. Növbəti gəlir nə? Növbəti gəlir demək faylların, kataloqların adlarında məntiqi disk hissələri. Bax, bu məntiqi disklərin adları belə latin əlifbasının böyük hərfləri ilə adlandırılır. Bunlara biz IT-də partitionları deyirik. C partition, D partition,
nə bilim F partition bunlardan yaradırıq, istifadə edirik. Diski müxtəlif hissələrə bölürük, parçalayırıq. A, B disketlər FTD disklər üçündür. C, D, HDD, SSD hard disklər üçündür. Y, CD və DVD disklər üçündür. F isə o flash kartlar filan. Bəzən flash kartı təzə alırsınız, gətirirsiniz, qoşursunuz kompüterə, yazır USB drive mötərizədə F. Ya toy kasetlərində yumru CD disklər olur ha. Onu qoşmusunuzsa, orada onun adında görəcəksiniz. Yazır DVD drive mötərizədə Y. Bilmirəm bunu görmüsünüz ya yox. Ya kompüterlərinizin hər birində bu yazını mütləq ki görmüsünüz. Daxil olursunuz o File Explorer var ya, kompüterin yaddaş qurulusu, DSP. Təzə flash kart qoyulan kimi F-ə düşürsünüz razı dərhal. F-də çıxır flash kartdan. Daxil olursunuz o kompüterə. Orada məsəl üçün o File Explorer hissəsində ya DSP-də içərisinə daxil olursunuz. Orada görürsünüz lokal disk mötərizədə C diski. Lokal disk mötərizədə D yazılıb böyük hərflə. Və bu artıq onu bildirir ki, yəni sizin kompüteriniz SSD, HDD ilə işləyən kompüterdir. Onlar artıq C və D disk adı olaraq verilir. Təbii ki, bunların adlarını dəyişmək olur, amma onlar sizi bir o qədər maraqlandırmasın. Keçək biz nəyə, yoldaşlar? Kataloq və faylların yerləşmə, fayllara gedən yollar, faylların ad hissəsi. Bu arzuğa baxaq bir dənə. Baxırsınız nəyə? Məsəl üçün, mən burada şəkildə belə bir şəkil verilib. Tutaq ki, burada şərtdə nə deyir? Burada cavablar GPS deyir. Yəni biz 2019 RAR faylının harda yerləşdiyinə baxaq. Mən baxıram ki, 2019 RAR faylı harda yerləşib yoldaşlar? Arxiv qovluğunun içərisində. Demək ki, 2019 RAR-dan əvvəl arxiv yazmalıyam. Sonra baxıram ki, arxiv özü də hər hansı bir qovluğun içərisində yerləşib. Sınaq adlı qovluğun içərisində. Sınaq qovluğu özü də kitab qovluğu ilə bir yerdə informatika qovluğunun içərisində yerləşib. İnformatika, məntiq, xarici dil qovluqları da toplamda D diskinin içərisində yerləşib. Demək ki, bu faylın yolu belə olacaq artıq uşaqlar. D diski. Həmişə diskin adı yazılandan sonra qoşa nöqtə qoyulmalıdır, yoldaşlar. Və tərs slash, daha doğrusu düz slash içərisində istifadə olunur. Növbəti D diskindən sonra hansı qovluğun içərisinə getdi? Daha doğrusu informatika. İnformatika. Bunun ardınca növbəti qovluq gəlir. İnformatikanın içərisindən sonra sınaq qovluğu gəlir. Sınaq qovluğundan sonra arxiv qovluğu gəlir. Baxıram ki, arxivə doğru gedib, arxiv artıq iki hissəyə parçalanır. Ümumiyyətlə bu, belə deyək də, faylların yerləşdiyi yolu tapmaq, faylların düzülüş forması iyerarxik struktura əsaslanır. Yəni, bax, ağacvari şəkildə ardıcıl qoşulur. Bundan sonra da 2019.rar faylı. İndi düzdür, bizdə kitabda verilən nümunədə cavablar.jpg faylını axtarmağımızı istəyir. Biz isə 2019 RAR olaraq bunu baxdıq. Və burada uşaqlar, aşağıda bu hissədə qeyd olunub. Bax, D diski içərisində yerləşən informatika qovluğu, onun içərisində yerləşən sınaq qovluğu, arxiv qovluğu, cavablar JPG faylı. Bax, burada hər növbəti, özündən növbəti gələn qovluq, özündən əvvəlki qovluğun alt qovluğu və ya alt kataloq adlandırılır. Uşaqlar. Bax, burada əgər faylın diskini desə, faylın yerləşdiyi disk hardadır? Bax, faylımız cavablar.jpg-dir. Cavablar.jpg faylı D diskinin içərisində yerləşib. Bax, D diski budur. D diskinin içərisində yerləşib. Faylın yerləşdiyi alt kataloq nədir? Ondan əvvəlki olan qovluq faylın yerləşdiyi kataloq. Alt kataloq da adlandırıla bilər, kataloq da adlandırıla bilər. Arxiv qovluğu, arxiv kataloqu faylın yerləşdiyi kataloqdur. Sonra faylın adı deyilsə, ya cavabları götürəcəksiniz nöqtəyə qədər, ya da cavablar.jpg bütövlükdə götürəcəksiniz. Aydındır. Sonra faylın genişlənməsi desə. Orada 2019 RAR-ı da götürmək olardı, yoxsa bu nümunə kimi yazıb, yəni belə? Yox, bu nümunəni götürüb, mən 2019 RAR faylının yerləşdiyi mən də elə yazmışdım. Bu sadəcə kitabda olan nümunədir, onun üzərinə izah edirəm. Sonra faylın genişlənməsi deyəndə .jpg, yəni bu nöqtədən sonra olan hissə nəzərdə tutulur. Faylın yolu deyəndə, uşaqlar, faylın yolu deyəndə,
fayla qədər olan hissə. Bax, bura qədər olan hissə. D. İnformatika, sınaq, arxiv. Bu faylın yoludur. Bir də var faylın tam yolu. Tamad isə bu bütövlükdə hamısı faylın yolu və ya faylın tam yolu. Və daha doğrusu faylın tam yolu və ya faylın tam adı adlandırılır. Aydındır. Faylın yolu isə faylın adına qədər olan hissədir. Sonra faylın yerləşdiyi kataloqun tam yolu olur. Bax, kataloqun tam yolu, kataloq hansıdır? Faylın yerləşdiyi kataloq və ya qovluq hansıdır? Arxiv qovluğu. Elədir. Bax, tam yolu deyəndə bunlar nəzərdə tutulacaq. Arxiv də daxil olacaq. Amma kataloqun yolu deyəndə arxivə qədər nəzərdə tutulacaq. Tam yolu deyəndə özünü də götürürük. Yolu deyəndə ona qədər olan hissəni götürürük. Aydındır, yoldaşlar. Bu da belə. Və son olaraq gəldi. Bir dənə mənim tərdən izah eləmək olar onu yavaş-yavaş, çox xahiş edirəm. Əlbəttə. Bir dənə mən bunları silim, qarışıqlıq düşdü biraz. Diski başa düşdüm. Diski alt katalog bir dənə prosta. D diskdir. Cavablar JPG-də fayldır. Bəli, bunları başa düşmək olur. Bax, yerləşdiyi disk D diskidir, bu öz yerində. Yerləşdiyi alt kataloq hansıdır? Yəni cavablar faylı nəyin içində yerləşir? Arxivin içərisində yerləşir. Faylın adı ya cavablar.jpg götürə bilərsiniz, ya da cavabları götürə bilərsiniz. Faylın genişlənməsi bir mənalı olaraq JPG-dir. JPG şəkil tipli fayl uzantısıdır, təsvir tipli fayl uzantısıdır, qrafik təsvirdir. Faylın yolu deyəndə, bax, faylın yolu deyəndə fayla qədər olan hissə, bax, bu hissə götürülür. Bura qədər. Bax belə. Alt kataloqda arxivi götürürük, düzdür? Alt kataloqu arxivdir, o heç. O heç. Alt kataloqu və ya kataloqu arxivdir, o heç. Faylın tam yolu tamadır deyəndə faylın hamısını götürürük, yoldaşlar. Yəni bunun yazılan hamısı. Tam yolu deyəndə bu götürdük. Faylın kataloqunun tam yolu. Fayl budur. Kataloq hansıdır? Qovluq, arxivdir, elədir. Tam yolu deyəndə bax bura qədər götürürük. Bu da daxil olmaqdır. Amma kataloqun yolu deyəndə kataloqa qədər hissəni götürürük. Yollar deyəndə nə nəzər tutulsun? Ona qədər. Tam yollar deyəndə, tam ad deyəndə onun özündə daxil olmaqla götürülür. Təşəkkür edirəm mənim minnətdaram. Növbəti keçdik nəyə? Növbəti keçdik diskin fiziki və məntiqi strukturu, fayl sistemləri. Demək, diskin fiziki və məntiqi strukturunda 3 əsas anlayış olacaq. Cığırlar, sektorlar və klasterlər. Sektorlar ən kiçik ünvandır, yaddaş ünvanıdır. Və sektorların ölçüsü 512 bayt olur, yoldaşlar. Bunun altına xüsusi olaraq dərslikdə xətt çəkərsiniz. Sonra sektorlar öz aralarında birləşib klasterlər əmələ gətirirlər. Klasterlər də, yəni faylın, onun hissələrinin tam yerləşməsi üçün lazım olan sektorlar qrupudur. Klasterlər də birləşib cığırı əmələ gətirirlər. Və bu anlayışları siz təbii ki də öyrənəcəksiniz. Növbəti gələcək fayl sistemləri. 3 cür fayl sistemi var. Daha doğrusu 2 cür də əsas. FAT, bir də NTFS. FAT özü də 2 yerə bölünür. FAT16, FAT32 və sonra da gəlir NTFS. FAT16, FAT32, FAT ona görə 16 adlandırılıb ki, 16 bit. Burada mərtəbə sayı 16 bitə bərabər olur fayl ünvanı. 32-də isə 32 bitə bərabər olur. Burada FAT16-da həcmi 2 GB-a qədər olan fayllar saxlanıla bilir. FAT32 olanlarda isə həcmi 2 GB-dan çox olanlar da. Bunlar haqqında uşaqlar dərslikdə qeyd olunub. Bax, bu hissələri öyrənməlisiniz. Məcbur şəkildə öyrənməlisiniz. Yəni istəməsəz də, istəsəz də öyrənməlisiniz bunlar artıq. Mən özüm belə öyrənmişəm. Bugünkü gündə IT-də də bu çox istifadə olunur. FAT16, FAT32, NTFS fayl sistemləri. NTFS fayl sistemi nədir uşaqlar? Yeni texnoloji fayl sistem. Artıq bu yeni texnologiya əsasında formalaşmış fayl sistemidir və burada daha çox fayllarla işləmək olur. Həm burada faylları security mühafizə üsulları var. Həm burada daha böyük həcmli fayllarla işləmək üsulları var. Həm burada belə deyək 2 GB-dan artıq fayl var, security var. Sonra daha sürətli işləyir NTFS fayl sistemləri. Daha belə deyək əlçatandır, daha etibarlıdır. Yəni hər bir xüsusiyyəti ilə yeni texnoloji fayl sistemi, NTFS fayl sistemi daha üstündür. Və bir də uşaqlar sizə klaster məsələləri düşəcək. Klaster məsələlərinə aid bir dənə nümunə verib. Deyir ki, faylın həcmi 9 KB-dır. Bu fayl 4 KB-lıq klasterə malik diskdə neçə kilobayt yer tutar?
Bu tip məsələləri işləmək üçün nə edirik? Ümumiyyətlə klaster sayını tapmaq üçün verilən faylın ümumi həcmini bir klasterin həcminə bölürük. Bir klasterin həcmi bizdə 4 kilobayt verilib. Ümumi həcm isə 9 kilobaytdır. Mən 9 kilobayta böləcəm 4 kilobayta. Baxacağam ki, bu 2 tam nə qədərsə düşür. Elədir. 2 tam nə qədərsə düşməyi demək ki, burada bax 9 kilobaytın 4 kilobaytı da olur. 4 kilobayt da olur. Geridə 1 kilobayt qalır. Artıq belə deyək, mən bir klasterim 4 kilobayt idi, elədir. 4 kilobaytlığı bir dənəsi doldurdu. Digər 4 kilobaytlıq klasterdə bir dənəsi doldurdu. Artıq o 1 kilobaytlıq o 4 kilobaytlıq klaster var. Onun içərisinə yazılır. Orada 3 kilobaytlıq yeri boş qalsa da ora mən yeni heç nə yaza bilmərəm. Bir klasteri sadəcə onun həcmindən asılı olmayaraq bir dənə hissə ilə doldurmaq olar. Yəni bax burada 1 kilobayt hissəsini mən yalnız o belə deyək 4 kilobaytdan əlavə olan 1 kilobaytı mən o 4 kilobaytlıq hissəyə doldura bilərəm. Çünki bir klasterin həcmi ümumiyyətlə 4 kilobayt idi. Yəni maksimum 4 kilobayt tutur. Amma ora yeni ikinci bir əlavə bir şey gətirib doldura bilmərəm. Məsəl üçün deyir ki, faylın həcmi 15 kilobaytlıqdır. 15 kilobayt faylın həcmidir və 3 kilobaytlıq klasterlərə doldurulur. Bu deməkdir ki, mənə neçə dənə klaster lazımdır? 3 kilobayta böləndə 5. 5 dənə klaster lazımdır ki, 3 mən bunu həmin klasterlərin içərisinə doldura bilim. Ya məsəl üçün 16 kilobaytlıq desə və 3 kilobaytlıq klasterlərə yerləşdirmək desə, 16-nı 3-ə böləcəm, 5 tam nə qədərsə olacaq. Artıq o qalan tam hissə var ha. Mən o tam hissəni də hansısa bir klasteri yerləşdirməliyəm axı. Mən onu kəsib ata bilmərəm. Bu faylın həcmi 16 megabaytdır. Qalan o 1 megabayt qalırsa mən mütləq ki, bunu bir klasterin içərisində doldurmalıyam. Ona görə qalan o 1 megabaytda gətirib 3 kilobaytlıq klasterin birinin içərisinə atıram. Artıq o klasterdə fərq eləmir. Qalan 2 kilobayt isə da boş qalır. Məcbur olaraq boş qalır. Yəni doldura bilmirik. Əgər faylın yeri çatsaydı təbii ki, onu ora atacaqdıq. Amma əlavə bir fayldan bir hissəni gətirib onun içərisinə atmaq qətiyyən olmaz. Aydındır, yoldaşlar. Bu da belə. Recording 1 saatdan çox vaxtı keçdi. Hətta dərsin əvvəlində 8 dəqiqəlik də bir hissə var idi. 8 idi, yoxsa 18 dəqiqəlik hissə idi. Saatımız da 12-yə qalır artıq. Ben bu istəyirəm bir dənə sual verim də. Bu indi nə deyirsə, nə istəyirsə onu böldürürük, cavab alırıq, yuvarlaq rəqəmdə götürürük də, yəni. Bəli. Bir növ belə götürürsüz. Yəni özündən bir vahid artıq qiymətlə götürürsüz artıq. Aşağıda mənim tərdən 3 vurur 4-ə 12 yer tutmuş olacaq yazır. O artıq bəli, klasterdə ümumi yer tutmayı istəyirsə sizdən, ümumi həcmi çünki 3 kilobayt 3 dənə klaster yer tutdu və hər klaster 4 kilobayt yer tutduğuna görə artıq bu fayl klasterdə 12 kilobaytlıq yeri əhatə elədi. Bayaq dedim ha, o 1 kilobayt yalnız 4 kilobaytlıq içərisinə yerləşdirilir. Orada yeni bir şey. Artıq o demək ki 4 kilobayt tutuldu da bütövlükdə. Aydındır. Bəs yuxarıda yazıb ki, faylın həcmi 9 kilobaytdır. Faylın həcmi 9 kilobayt ola bilər. O faylın həcmidir. Amma fayl klasterdə 12 kilobaytlıq yeri artıq tutdu, doldurdu. Aydındır. Yəni o orada 3 kilobayt düzdür. Boş yer qalır. Amma mən ora gətirib nəsə onun içərisinə o 3 kilobayt mənim heç vaxt işimə yaramayacaq. Onun içərisinə mən gətirib başqa heç bir fayl sala bilmərəm artıq. Aydındır. Yalnız bu 9 kilobayt onlar arasında bölüşdürə bilərəm. O 1 kilobaytı da 3-cünün içərisinə atıram. Qalan 3 kilobayt boş yer qalmırsa, o artıq nə klasteri, nə cığını, nə də sektoru heç birini maraqlandırmır. Aydındır. O 1 kilobayt o deyir ki, yəni bura bir dənə atdın, vəssalam. Tam doldura bilirsənsə, hə doldur. 12 kilobaytlıq faylın varsa, hə gətir 4 üçünü doldur. Amma yox, sənə 9 kilobaytlıq faylın varsa, 4 doldurdun. Qalan o bir hissəni də doldurursan, qalan o 3 kilobaytda. Elə bir ki, bilirsiniz necə? Mən gedirəm nəsə bir şey almağa. O deyir ki, yəni sən bunu alsan da bunun pulunu verməlisən, almasan da bunun pulunu verməlisən. Bir növ belə bir şeydir. Yəni bunu indi tam real həyatla əlaqələndirə bilmirəm. Yəni axır əvvəl o tutduğu yerdən belə deyək, o 1 kilobaytda, yəni az da olsa yer tutursa, o artıq onun yeri belə deyək 4 kilobaytı bütövlükdə tutmuş hesab olunur. Ona mən belə çıxır ki, birinci klasterin sayını tapırıq. Daha sonra isə tam klasterin həcmini tapırıq. Bəli, tam klasterin həcmi artıq bir klasterin həcmi ilə neçə dənə klaster sayı olsun onun hasılı olur. Yəni bizdən bir fayl 4 kilobaytlıq klasterə malik olduğuna görə 3-ü 4-ə vurduq da. Yəni 5 olsaydı 5-ə vurduq. Burada şərt girdi ki, diskdə neçə kilobayt yetdir? Diskdə 12 kilobayt yetdir. Amma klaster sayı neçədən oldu? 3 dənə klaster sayı oldu. Mən klaster sayını hesabladım, artıq diskə
hesablamadım. Elə bildim klaster sayını istəyir. Artıq deyir ki, Çox sağ ol. diskdə neçə kilobayt. Ona görə artıq disk həcmində tapmaq üçün 12 kilobayt yer tutduğunu baxıram. Və burada da NTFS fayl sistemi haqqında onun belə deyək FAT-la müqayisəsində üstün cəhətlərini qeyd edib. Bunu da öyrənirsiniz, əzbərləyirsiniz. Bundan bir o qədər düzdür, çox düşmür. Amma yox, mən məsləhət görərdim ki, əzbərləyəsiniz. Gözümə sataşıb. Model suallar arasında bunun içərisindən şeylər gözümə sataşıb. Ona görə əzbərliyin öyrəniblardı. Yəni anlayacağınız bu dərsdə işimiz çoxdur. 5.1-dən 5.7-yə qədər. Fayl maskalarıdır, bir də bu fayl adlarıdır. Onlar haqqında bir o qədər çox şey yoxdur. Faylların genişlənmələri də əsas. Əməliyyat sistemlərinin təsnifatı, adları və əsas funksiyaları. Bunları öyrənməyiniz sizə kifayətdir. İnşallah. Belə. Müəllim, bir şey qaranlıq qaldı, onu soruşa bilərəm. Əlbəttə. Burada məsələn böldüyü 16-nı 3-ə. Məsələn 5 tam netr oldu. Biz onu 6 götürməli idik. Biz onu 6, Tamam. bəli, 6 klaster olur. 6 klaster olur. Artıq yaddaşda disk yaddaşında nə qədər yer tutursa, 6-nı bir klasterin həcmi olan 3 kilobayta vururuq. 6 dənə klasterdə artıq 18 kilobayt yer tutmuş olur bu disk yaddaşında. Aydındır? Aydındır. Məsələn yuxarıda 2,25 normalda yuvarlaqlaşdıranda 2 alınır da. Biz onu tam elə yuvarlaqlaşdırma yox. Yəni yuvarlaqlaşdırma deməyək də özündən bir vahid əgər tamla alınırsa özündən bir vahid yuxarı götürürsünüz həmişə. Tam hissədən bir vahid yuxarı götürürsünüz. Sığır sektor klaster. Yəni biz bunu necə təsəvvür edirik? Burada şəkli var, hard diskin fiziki strukturu. Sektorlar birləşir klasterlərdə, klasterlərdə birləşir cığırlarda. Belə təsəvvür edirik.